Gözləriniz sizə gözəllikləri göstərsin. Ürəyiniz duyğularınızı təsdiq etsin. Beyniniz sizi doğru qərarlara, ayaqlarınız isə doğru ünvanlara aparsın. Qollarınız güclü, düşüncəniz sağlam olsun həmişə. Bunun üçün isə sizə sağlam yaşamaq lazımdır. Həftə içi 5 gün Dr. Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, həftə içi 5 gün dedik, bugün ikinci günümüzdür. Bugünkü günümüz uğurlu olmalıdır və uğurlu olmağın, uğurlu bir həyatın, gözəl əhval-ruhiyyənin başlıca elə səbəbi, başlıca mənbəyi sağlamlıqdır. Bugün sağlamlıqdan danışırıq. Sağlam yaşamaq efirdədir, əziz tamaşaçılarımız. Gəlin, nələrdən danışacaq, o haqda fikirlərimizi tamamlayaq. Uşaqlarda allergik xəstəliklər, bronxial asma, allergiyanın müalicəsi zamanı yaranan çətinliklər. Bütün bunlar haqqında Mərkəzi Klinikadan dəvətli allergoloq həkim Sevinç Abdullayeva danışacaq. Həftə içi 5 gün Dr. Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, biz az sonra Sevinç xanımla söhbətimizi başlayacaq, amma öncə mən Doktor Gilbert'in məhsulları var, pastillər, hansı ki, boğazda qaşıntılar, boğaz ağrısı, qrip, soyuq dəymə dediyimiz hallarda istifadə etdiyimiz məhz məhsullardan söhbət gedir. Üç növü var, ada çayı limonlu, eknasiya zəncəfilli və nanə mentollu. Aptiklərdən soruşa bilərsiniz, həkim resepti olmadan da alına bilər. Qəbulu da təbii ki, sadə bir şəkildə normal bildiyimiz pastillərdir. Hər kəs bilər. Beləliklə, biz sizə verilişimizə başlayırıq və elə bir həkim qonağı indi dəvət edəcəm bura ki, baxın, mən də valideynəm, 3 övladım var. Allah hər kəsin övladına can sağlığı nəsib etsin. Amma övladlar bizim yaralı yerimizdir, gələcəyimizdir, ailəmizin, ocağımızın istisidir, necə deyərlər. Onların bir balaca saçında bir tük kəm olanda o dəqiqə bütün ailə bir yerə səfərbər olur. Məhz bugün uşaqlarımızın sağlamlığından danışacaq. O yüzden ekranlara yaxın əyləşin və əziz valideynlər, nənələr, babalar, 404 11 79 telefon nömrəsini aşağıda görürsünüz. Bax, bu nömrəyə zəng edərək, 404 11 79 nömrəsinə zəng edərək, canlı efirə bağlanaraq, uşaqlarınızda olan allergik xəstəliklərlə bağlı sualınızı səsləndirə bilərsiniz. Mənim məsələ uşağımın birində bir problem çıxdı. Mən məhz bu həkimi axtardım. Təəssüflər olsun ki, o zaman Türkiyədə elmi konferansda iştirak edirdi. Elə efirdən öncə də həkimin özünə mən bildirdim onu. Amma yenə də təbii ki, biz həkiminizlə burada olmaq, onu sizə təqdim etməkdən çox böyük şərəf hissi duyuruq. Beləliklə, həkim qonağımız mərkəzi klinikadan dəvət etdiyimiz pediatr, allergoloq Sevinç xanım Abdullayevadır. Buyurun, doktor. Salam, xoş gəldiniz. Çox sağ olun. Buyurun, əyləşin. Necəsiniz, Sevinç xanım? Təşəkkür edirəm, çox sağ olun. Bugün elə bir mövzudan danışırıq ki, biz uşaqlarda allergik xəstəliklər, iki tərəf var, bu mövzunun iki tərəf var. Biri pediatrik tərəf, uşaq xəstəlikləri, digər allergik problemlər, bunlar da daha çox mövsümi və eyni zamanda bir çox nədənlə allergenlərdən qaynaqlana bilər. Bunu belə isə daha yaxşı, məsələn, uşaqlarda allergik xəstəliklər dedikdə ən çox sizə müraciətlər nələrdir? Əvvəlcə, təşəkkür edirəm. Bu geniş mövzuda sizinlə danışmaq mənə də çox xoşdur. Allergik xəstəliklər təəssüf ki, hazırda dünyamızda çox önəmli yer tutur və il-ildən artmağa davam edir. Belə desəm, dünya uşaq əhalisinin təxminən 30%-ini təşkil edir allergik xəstəliklər. Bu, əslində, çox böyük bir rəqəmdir. Mən bir şey xatırlayıram ki, biz tələbə olanda bu rəqəmlər 7-8% idi. Və hazır ki, statistik göstəricilərə görə uşaq əhalisinin təxminən 30%-i, yəni hər üç uşağın birində hər hansı bir şəkildə allergik bir problem rast gəlir.
Və bunun da təxminən 7%-i təkcə allergik asmalardır. Bu üç uşaqdan biri bizim ölkənin populyasiyasıdır mı? Dünya əhalisinin, dünya əhalisinin, dünya uşaq əhalisinin statistikasıdır. Və bu 30%-ində içində 7%-i, bu önəmli bir rəqəmdir, bronxial asma xəstəliyindən əziyyət çəkir bu uşaqların. Uşaqlarda allergik xəstəliklər deyəndə nə nəzərdə tutulur? Müxtəlif yollarla, qida vasitəsilə, dərimiz vasitəsilə, hava yolu vasitəsilə, gözümüzün, burnumuzun selikli qişası ilə bədənimizə daxil olaraq allergik xəstəliklərə, allergik cavaba səbəb olan allergenlərin iştirakı ilə baş verən bir çox hadisələrdən, bir çox xəstəliklərdən söhbət gedir. Bunlar təzahür olaraq mədə-bağırsaq təzahürü şəklində ola bilər, dəri səpkiləri şəklində ola bilər, göz burun qaşınması şəklində ola bilər və ya bütün valideynlərin sevmədikləri və yaxud da həyatlarında dəhşətli bir mənzərə olan öskürəyə gətirib çıxara bilir. Bəzən valideynlər bizə bir söz deyir ki, mən temperaturun qabağında aciz deyiləm, qusmanın qabağında aciz deyiləm, çünki bunlar qısa müddət çəkir, amma bu öskürəklər bizi çox yorur. Hətta bir uşaq öskürəndə belə ifadə edirlər ki, mən yolda belə bu öskürəyi eşidəndə çox pis bir hissiyyat keçirirəm. Elə bilirəm ki, heç öhdəsindən gəlmədiyim bir hadisədir. Belə götürəndə öskürək bir müdafiə refleksidir, amma bu çox miqdarda olanda bir valideyn üçün gecə, gündüz eşitdiyi bir səs olanda həqiqətən də o valideynin yerində olub bu şikayətlərdən əziyyət çəkdiyini başa düşmək mümkündür. Bizim üçün allergik xəstəliklər bizim ölkədə nə yerdədir? Bizim ölkədə dəniz ətrafı bir ölkə olduğu üçün allergik xəstəliklərin yenə də faizi yüksəkdir. Bu rütubətdən dolayı mı? Yəni dəniz ətrafı bəli, bütün dünyada dedikdə dəniz ətrafı ölkələrin xəstəliyidir deyə bilinir. Çünki rütubətin böyük bir rolu var. İkincisi, havanın, fəslin böyük rolu var. Soyuq havadakı rütubətin təsiri daha böyükdür. Ona görə bizim ölkədə də allergik xəstəliklər, bir də genetik xəstəliklər olduğu üçün qohum evliliyinin çox olduğu ölkələrdə də bu xəstəliklər yenə genetik faktorların daha tez-tez rast gələ bilməsi mənasında da kifayət qədər çoxdur. Bizim ölkəmizdə də geniş yayılmış bir miqyasdadır. Zona olaraq da yenə dəniz ətrafında yaşayan bölgələrdə, istər Bakıda olsun, ümumiyyətlə, böyük şəhərlərdə daha çoxdur. Rayonlara nisbətən daha azalır. Dünyada bu belədir. Bizim tərəfdə də bölgə olaraq həm Masallı Astara, həm Quba Xaçmaz, həm Şəkidən o tərəfə daha çox rütubətli, daha çox rütubətli yerlərdə bu xəstəliklər çox rast gəlir. Çox maraqlı bir faktdır ki, bilirsiniz ki, məşhur Duzlaq Naxçıvanda yerləşir. Bunun müalicə qisminə toxunmadan, Naxçıvan daha quru bir ölkədir, daha bir quru bölgədir, amma Bakıda yaşayan insanlarda da onlara yad bir mühit olduğu üçün daha çox bu əhali arasında da allergik xəstəliklər kifayət qədər çox rast gəlməkdədir. Hər halda cənubda yerləşdiyi üçün Muxtar Respublika və Bakıda da qurulur və Bakıda da şərq dəniz dediyiniz kimi sahildə yerləşdiyi üçün Abşeron yarımadası olur. Təbii ki, rütubət səviyyəsi daha yüksəkdir. Biz bronxial asmadan danışaq. Siz az öncə vurğuladınız, öskürmədən dediniz, öskürmək uşaqlarda elə bir uşaq varmı ki, ümumiyyətlə, öskürməsin və davamlı öskürməsin. Belə isə bu bronxial asmadırmı, yoxsa sadəcə hansısa bir kiçik, belə deyək, kiçəri bir ötücü, bir soyuq dəyməsi var dediyimiz bir məqamdan mı qaynaqlanan öskürəkdir? Bronxial asma dedikdə nəyi nəzərə tutmalıyıq? Bu da çox gözəl, əslində, önəmli nöqtədən giriş verdiniz. Bir uşaq əgər öskürürsə, bu öskürək patologiyadırmı, yəni xəstəlikdirmi? Yeni doğulma dövrünə nəzər salsaq, bir uşağın gün ərzində 15 dəfəyə qədər öskürmə hadisəsi etməsi normal hesab olunur. Nə üçün? Hava yollarını kiprikli bir epiteli, bir süpürgə vasitəsilə seliklərdən, yad cisimlərdən təmizləmə rolu oynayır. Və bu, uşağın həyatında normal fiziologiyasına təxminən 2 ayından sonra ağız suları, diş hazırlığına bağlı əmələ gəldikcə bu öskürək sayları normal olaraq artmağa başlayır. Ona görə biz hərdən valideynə deyirik, bu öskürək nəyə mane olur? Əgər bu öskürək hava yollarımızı təmizləyir və bir qoruyucu məqsəd daşıyırsa, dediyimiz kimi qoruyucu bir refleksdir və bu uşaq həyatının bir çox mərhələsində, xüsusilə ilk 2 ildə dişlərin çıxmasıyla bağlı, ağız seliyinin çoxalmasıyla bağlı fiziolojik olaraq çox eşitdiyimiz öskürəkdir. Quru, yaş, selikli, valideynlərin dediyi kimi bəlğəmli öskürəyin olması hələ bir patologiya olduğunu göstərmir. Bəs bronxial asma ya da xronik öskürək nə deməkdir? Bronxial asma hava yollarının xroniki iltihabi xəstəliyidir. Biz bu sözü niyə vurguluyuruq? Bəzən valideynlər soruşur ki, bu xroniki vəziyyətə keçibmi, bu daha keçməyəcəkmi? Allergiya özü xronik bir hadisədir. Biz 4 yaşında bir uşağın valideyninin zəngini qəbul edəcəyik indi.
Lənkərandan bir tamaşaçımız var. Salam. Alo, salam. Buyurun, özünüzü təqdim edin. Mənim adım Toyuqdur. Nə sualınız var sizin həkimimizə? Bizdə uşaqda əslindən bağlıdır. Mayın 15-dən başlayır. Avqustun 15-nə, 20-sinə kimi belə alergi bədənində təkilərdə də olur. Asqırma, burun axma, bu tip şikayətlər var mı? Xeyr, xeyr, elə bir şeylər yoxdur. Sadəcə alergikdir, təkici olur, təkillə bağlı. Bir sualınız var mı, doktor? Yox, bu indi necə geriyyəti bir şeydir, yoxsa necə bu atana kimi davam edəcək? Doktorumuz soruşdu ki, allergik olduğunu bilirsiniz, deyib kim deyib, deyiblərmi sizə yəni? Həkim mi deyib? Həkim deyib, yoxsa siz elə qərara gəlirsiniz ki, bu allergik reaksiyadır? Həkimdə olmuşuq, həkimdə olmuşuq, deyiblər fəslinlə bağlıdır, bir qurdilə bağlıdır, cua. Neçə ildir təkrarlayıb? 4 ildir, uşağın 4 yaşı var, 4 ildir belədir uşaq. Anladım. Təşəkkür edirik sualınıza görə. Sualımızın cavabını diqqətlə dinləyək. Allah şəfa versin. Buyurun, doktor. Fəsil olaraq götürdüyümüzdə bəli, bəzi pollen bitkilərinin, yəni bitkilərin, pollenlərinin, tozucuqlarının törətdiyi allergik reaksiyalar var ki, bunlar dəri, burun, göz şəklində ortaya çıxa bilər. Bir də isti havalarda tərləmənin kontakt səpkisi deyə bir hadisə var. Bunlar da həmişə ilin yay fəslində çox tərləyir. Bizim əhali biraz çox geyindirməyə meyillidir, geçimizdirməyə, hər gün duş almaq, dərisini nəmləndirmək. Bunlar kömək etmişsə və hər il bu fəsildə dediyi, bu fəsil aralığında təkrar edirsə, pollen allergiyası ola bilmə ehtimalı yüksəkdir. Onda bir, artıq 4 yaşı var uşağın. Rahat və 4 ildir belədir. 4 ildir belədir. Daha çox o ağlımıza gəlir. Onu bir araşdırmaq lazımdır. Pollen allergiyası. Yəni, müraciət etmək lazımdır. 4 ildir övladınızda, əgər belə bir problem varsa və artıq bu rutin olaraq hər bu ildə bilirsiniz ki, artıq belə bir şey baş verəcək önümüzdəki aylarda. Gələn ildə belə olacaq. Bunu saxlamağın bir mənası varmı? Məncə yoxdur. Mütləq müraciət etmək lazımdır. Mərkəz klinikaya müraciət edin və məhz həkimimizə müraciət edin. Mərkəzi klinikada Sevinç xanıma yaxınlaşın. Mütləq. Çünki mən belə öz övladımı Sevinç xanıma əmanət etmək niyyəti ilə çox-çox-çox araşdırdım, axtardım. Və xüsusilə də bir həkimin digər həmkarına müraciət etməsi çox asandır. Çünki həkimlər, hər kəs bilirlər ki, kim harada çalışır, onun professionallıq səviyyəsi və s. gördüyü işlər, elmi təcrübələri. Mən bunu buradan deyə bilərəm. Mən konkret olaraq uşaqlarınızı müraciət etmək, həkimlə söhbət gedirsə, Sevinç xanımın yanına gəlin sözünün altına imza atıram buradan. Bu bir reklam deyil, bu. Çünki söhbət uşaqlarımızdan gedir, reklam burada əsla ola bilməz. Uşaqlarımız bizim gələcəyimizdir, hər bir ailənin ocağının istisidir. Bunu yenə də mən vurğulamış olduq. Biz bronxial asmadan danışırıq, doktor. Bronxial asmada dedik ki, şikayətlər digər kiçik 15 dəfədən artıq, yəni öskürək varsa yenə şübhələnməyə ehtiyac var. Yəni 15 dəfəyə qədər öskürmək təkrarən bunlar bir orqanizmin immun reaksiyası kimi də bunu biz qəbul edə bilərik. Bəli, allergik öskürəklər xüsusilə gecə saatlarında, səhərə yaxın, yuxudan durandan sonra bir tutma şəkili növbətlər halında gəlir və yaxud da fiziki hərəkətlə artır, qaçanda, güləndə, ağlayanda. Çox vaxt təzə başlayanda istənilən hər hansı bir qrip infeksiyasını yüngül, ağır fərq etməz. Bəzən valideynlər belə ifadə edir, 2 gün burnu axdı, sonra öskürək başladı. Bir qrip infeksiyasını təqib edərək başlayar, amma 2 həftədən çox çəkər, daha səsli ola bilir. Bəzən başlanğıcında bunun da ağırlıq dərəcələri müxtəlifdir deyək, sadəcə quru öskürək ola bilər. Sadəcə öskürəklə keçən bir asma varmı? Bəli, vardır. Asmada daha hansı səsləri, daha hansı şikayətləri eşidə bilirik? Nəfəs darlığı, tənəffüs, təng nəfəslik. Uşaqlar belə ifadə edir, havam çatmır, sinəm ağrıyır, nəfəs ala bilmirəm, boğuluram şəklində. Valideynlər də deyir ki, bəzən yatır sinəsində sanki bir səs gəlir. Səsi nəyə oxşadılar, fit səsinə oxşadılar, bir şey xırıltısına oxşadılar və s. Və çox vaxt belə ifadə edirlər, sanki qarınla nəfəs alır.
yəni təngi nəfəslik, boynun batması, burnun tənəffüsdə iştirak etməsi və bu öskürəklərin hər qrip infeksiyasından sonra 2 həftədən çox çəkməsi, gecə saatlarında daha çox olması, fizik hərəkətlərdə üzə çıxması, tərlədikcə üzə çıxması, bax bu təkrarlayan xarakterdə öskürəklər varsa və bunlar 2 həftədən çox davam edirsə, adi qrip infeksiyasından sonra da valideynləri bronxlarda allergiya var, niyə davam etsin? Bizim xəstəliklərin, mən bilmirəm, bəzən buna sevinimmi, yoxsa üzülümmü, xoş olan tərəfi nədir? Genetik olduğu üçün valideynlər bunu tez aşkar edə bilər. Özlərində və ya yaxınlarında var bu şikayətlər. Biraz bu, bizə əslən, diaqnoz qoymaqda yardım edən bir şeydir. Xoş olmayan tərəf odur ki, genetik iki valideyn ya da valideynin biri allergikdir. Təəssüf ki, bu ailədə allergik uşaq gözləmə ehtimalı 30%-un üstündədir. Bu qismi təəssüf doğurur, amma diaqnoz da bizə çox yardım edir. Çünki allergiyadan anlayışı olmayan bir insan, hətta ən çox mənim qarşılaşdığım çətinliklərdən biri nədir? Məsələn, uşağa bir müalicə yazırsınız, evə göndərirsiniz. Bu xəstəlikləri tez toparlamaq mümkündür. 2 həftə içində öskürəklər çox sakitləşir. Temperatur olmadığı üçün, intoksikasiya əlamətləri olmadığı üçün uşaq normala tez dönür. Amma böyüklər işə çox qarışır. Bu dərmanları daha yığışdırın, uşaq artıq düzəlib, niyə boşuna verirsiniz? Yəni, allergiyası olmayan bir insan, sağlam bir adam niyə öskürək üçün dərman alsın, öskürür, keçər deyə xüsusilə də yüngül formalarda ya da ağır formanın kəskin forması düzəldikdən sonra dərmanları vaxtsız kəsməyə, təəssüf ki, ağciyərlərin vaxtından əvvəl kiçik qalmasına, fibrozlaşmasına səbəb olan bax, bu cür yanlışlıqları görə bilirik. Gözəl, bir daha bir zəngi qəbul edəcəyik doktor icazənizlə. Yenə də biz az öncə Naxçıvan Muxtar Respublikasından danışdıq. İndi Naxçıvandan zəngimiz var. Yaşar bəy, salam. Salam, salam. Buyurun, sizi dinləyirik. Həkim, mənim nəvəmin 12 yaşı var. O da 4 ildir, 5 ildir boğazından allergik həkimə də aparmışır ki, o allergikdir. Ancaq nə qədər dəva dərman edirik, heç bir xeyri olmur. Öskürək, şikayət olaraq nə var tam olaraq? Ha, o gecə, günüz gəlir evə, sağ salamat, oynayır, eləyir, axşam yatır, bir gecənin yarısı başlayır öskürməyə. Gecə saatlarında, ancaq gecə saatlarında öskürür. Səhərsi günlər davam etmir. Bəli. O biri günlər, gün orta, sabah davam etmir heç? Yox, edir, o gedir, bir 10 gün, 15 gün dəva dərman edirik, keçir, keçir, bir də ondan sonra bir də başlayır. Yəni, gündüz saatlarında da davam edir mi öskürək? Bəli, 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 eləyir. Yəni, bu bir klasik bir allergik bronxit hadisəsidir. İlk başlanğıcı gecə saatində tam sağlam məktəbdən evə gəlmiş bir uşaq gecə yatdı, gecə yarısı öskürək başladı və sonraki fikir verirsinizsə, 2 həftə öskürək davam edədi, müalicəni verdik, kəsdik. Mən xüsusilə səhər saatları niyə davam edir soruram. Reflü, gastroezofaqal reflü dediyimiz xəstəlikdə də gecə öskürəyi mövcuddur, amma gündüzlər öskürəklər heç yoxdur. Yaşar bəy, Allah şəfa versin, təşəkkür edirik sualınıza görə, bunu təşəkkür etmiş oldum sizə. Mən çox təəccübləndim, gastroezofagiyal reflüks deyirik. Bəli. Biz bunu daha çox böyüklərdə, uşaqlarda daha çox. Məsələn, qida borusunun diafragmal yırtığı və s. kimi, bəli, məsələn, bu gastroenterologlarımızın, həmkarlarımızın dedikləri, uşaqlarda yaranmaq səbəbi nə olur? Mədənin kardiyak hissəsi fizioloji olaraq yetişkin deyil. Daha çox mədə büzülmür. Ona görə uşaqlarda ac qarına qoxular daha çoxdur. İkincisi, gastroezofagiyal reflüyə meyillik daha çoxdur. Bu olduğunda və bəlli bir yaşa çatdıqda doğulandan da gecə öskürək qusmalar şəklində göstərir özünü, daha sonra gecə öskürəkləri şəklində ortaya çıxır. Növbətlər kimi olur, tam sağlam yatır, gecə yarısı başlayır. Hər zaman diferensial diagnostikada qabağımızda duran bir xəstəlikdir. Amma çox rahat klinikasını ayırmaq mümkündür, çünki gündüz öskürəklər haradasa heç mövcud deyil. Heç bu səs eşitmirik, amma bir gecə başlamış bronxial asma və ya allergik bronxit öskürəyi bayaqki valideyn də dediyi kimi o birisi günlərdə ən az 2 həftə müddətində uşağa əziyyət verərək davam edir, xışıltı, öskürək davam edir. Və burada, indi bəlkə də mən doğru anlamadım, babanın dediyi bir nüansı həmişəki kimi diqqətimizi çəkir. Bir 2 həftə öskürək dərman veririk, keçib gedir, dərmanları kəsirik, bir daha başlayır. Aha, bax, bu kəsirik mövzusuna gəlincə bizim ən yaralı nöqtələrimizdən biri də bu qismidir. Təəssüf ki, allergik dərmanlar bir neçə qrupa bölünür. Qoruyucu dərmanlarımız var, ilk yardım edən dərmanlarımız var, daimi müalicədə əsas yeri tutan bazis terapidə olan dərmanlarımız var.
Bazis terapiya dermanları bizdə 3-6 ay müddətinə verilir. Doza 3 aydan tez azaldılmır. Bəzi hallarda, bəzi formalarında 2 həftə sonra daha gündəlik dozaya keçə bilərik. Amma kəsilmə müddəti minimal 3 aydır. Belə davam etsək ki, xüsusilə uşaqlarda bu özgürəyin ortaya çıxaran provokasiyadan faktorları soyuqdur, rütubətdir. Bir soyuq fəslin davam etməsi bizim ölkəmizdə haradasa noyabrdan 1 mart sonuna qədər minimum davam edən bir yer. Burada biz özgürək kəsdik, 2 həftə onsuz da kəsirik. Amma dərmanları kəsərsə heç bir şey yaramaz bu davam etdiyi üçün. Bir də ev temperaturundan çöl temperaturunun arasındakı fərq çox önəmlidir. Biz qışda ev temperaturunu ideal halda dinləyən valideynlər 22-24 dərəcə arasında tuturlar. Daha çox 26-28 daha çox görürük qışda. Biz qışda evin içindən söhbət gedir. Və çöldəki hava müsbət 6-8 ortalama götürək, daha aşağısı və daha yuxarısı ola bilir. Qış aylarında ortalama müsbət artı götürək. Biz deyirik ki, 10 və 12 dərəcədən çox fərq edən çöl və iç temperaturları olanda allergik xəstəliklər istər-istəməz üzə çıxmağa başlayır. Aha. Bunun iki səbəbi var. Birincisi, temperatur fərqi bronxlarda fəsil dəyişikliyi kimi effekt göstərir. İkinci bir fərqi, yüksək temperaturda əgər bizim səbəbimiz ev tozu genələridirsə, bunların miqdarı çox artır və yüksək rütubətdə çox artır. Biz rütubətli bir yerdə yaşayırıq nisbətən. Hər kəsin də bizə sual verdiyi bir şey var, evə nəmləndirici alaq mı? Evə nəmləndirici almaq üçün öncə evin nəmlik dərəcəsini bilmək lazımdır. Bir allergik asma, bir allergik bronxit üçün evin optimal nəmliyi nə qədərdir? Bu 40 ilə 50 arasında, 50 çoxdur əslində, 40-45 arasında saxlayırıq. 40-ın altına düşüncə hava yolları çox quruduğu üçün, trigger öskürəklər başlayır, burun qanaması olur allergiklərdə gecə quruduğu üçün. 50-yə çatınca evdə ev tozu genələrinin miqdarı əhəmiyyətli dərəcədə çoxalmağa başlayır. Ona görə əgər bir nəmləndirici qoyuruqsa, bir neçə xəstəmizdə rast gəlib, nəmləndiricidən sonra ev nəmliyini ölçmüşük 55-60 dərəcədir. Ona görə bir nəmləndirici yox, optimal dərəcəni, optimal baxımı yaratmaq lazımdır. Bir uşağın hər hansı bir insanın uşağını deməyə, bizim obyekt uşaqdır deyə daha çox uşaqlara yüklənirik. Amma bir allergik insanın yaşadığı ev onun müalicəsində 50% rol oynayır. Yəni, bir insan əgər ev tozu genələrinin allergiyası varsa, bunu niyə vurguluyuram xüsusilə? Bronxial asmanın allergenləri sırasında birinci yerdə duran ev tozu genələri, daha çox kif göbələkləri, ondan sonra polenlər və s. Rütubətdən yaranır. Rütubətdə çoxalır. Bunlar canlılardır. Yunda, tükdə, ipəkdə, xalçada yaşayan bir canlılardır. Ev tozu genələri deyə ifadə olunur. Saçımızda, dərimizdə də mövcuddur. Əslində, ev tozu adını da buradan alıb, insanın evinin içində yaşayan bir canlı. Mikroorqanizmdə. Bəli, kif göbələkləri dediyimiz bunlar adı üstündə nəm kif olan yerlərdə, nəm çəkən divarların ətrafında, meyvə tərəvəzlərdə tutaq ki, zibil toplanan bir yerlərdə, zibil qabı tutaq ki, mətbəxtdə saxlanılmasın deyirik bu cür ailələrdə. Açıq bir yerdə meyvə həmişə depolanaraq saxlanırsa bunların üstündə və s. yaşayır. Və yaxud da ən çox vanna otaqlarında yaşayır. Belə bir bunlara, allergenlərə, bunlara allergiyası olan insanlarda evin içində bunları nə qədər azaltsaq, 50% ehtimala şikayətlərimiz azalır. Məsələn, yunda tükdə yatmasa, xalı xalça olmasa, bəli, hər gün bir nəm əski ilə təmizlədikcə evi bu allergenlərin bədənə daxil olma miqdarını azaltmış oluruq. İkinci yerdə farmakoloji dərmanlar durur ki, biz də üstünə basa-basa deyirik, əgər həkim sizə bir dərmanı, əgər həkim yazıbsa təbii ki, bu qism də bizim tibbə aid bir şeydir sualımız və çox var. Üzülərək dediyim bir şeydir ki, hamımız pediatrıq, mən pediatrəni çox sevirəm, allergologiya pediatrənin üzərinə qazanılmış bir ixtisasdır. Hamımız öskürəklərlə rastlaşıq, çox təəssüf, çox üzülərək demək istəyirəm ki, kollegalarımız, iki dəfə gördüyümüz bir uşağı bir allergologa yönəldin. Çünki özləri dərman verirlər. Təbii ki, bu allergik asmanın adı üstündə dalğa var gedişata malikdir. Dərman verməsək də azalaraq çoxalır. Bu dərmanlar daha tez azaldır. Amma sonra biz qabağımızda 8-12 yaşlı, amma ağciyər həcmləri 200-lərdə qalan bir uşaq görmüş oluruq. Sadəcə öskürəklərin kəskin dönəmini müalicə etmişik. Amma biz qabağımızdakı fərdə böyüyəcək və 18 yaşına çatacaq, ağciyər və bronx aparatı da 18 yaşına çatacaq bir fərd görmək istəyirik. Bir məqam var, bir məqam var diqqətimi çəkdi. Bayırdakı hava temperaturu ilə evin içindəki fərq arasında 10-12 dərəcə fərq dediniz. Yəni, bayırda indi hal-hazırda qar yağır. 6 dərəcəli məsəl üçün dediyimiz kimi tutsaq, deməli 18 dərəcə, 18-20 dərəcə evdə olması lazımdır arasındakı fərq olaraq.
Temperatur evdə belim olması lazımdır. Bəli. Yəni, bu o deməkdirmi ki, uşaqlarımızı isti temperaturu yerləşdirməyək? Bəli, əlbəttə. Biz doğulandan bunu deyirik. Nənələrə bir yalvarırıq bu papaqları açın uşaqların başından. Çünki bu böyük başından. Bir rezonans doğurur. Bizdə tam tərsi öyrəşiblər ki, mütləq isti saxlayın, isti saxlayın, istidən bir şey olmaz. Təəssüf ki, bizim xəstəliklərdə sərin saxlayın deyə uyarırıq ailələrə. Həmişə bunu məsləhət görürük ki, sərin saxlayın. Amma bu sərinlik də qışın bu fəslində mənim dediyim optimal temperatur əldə etmək mümkün deyil. Bu, bizə bir yol göstərir ki, qoruyucu dərmanlarınız xəstəlik kontrol altına düşdükdə kəsməyin. Həmən-həmən tibbin hər sahəsində eynidir. Kardiologiyada bu cürədir. Bəli, bir də bir məsələ var ki, qulaq, burun, boğaz həkimləri də deyirlər ki, burunda sevgi qişə üçün hərarət 18 dərəcə ilə 22 dərəcə arasında dəyişir. Deməli, bizim 22 dərəcədən daha yuxarı hərarəti evin içində etməyimiz əslində bizə zərər yetirir. Bəli. Mikroorqanizmləri yetişdirir, burun selikli qişamızı qorudur, bizim hava yolları da burunla başlayır və allergik asması olan xəstələrin təxminən 30-50%-ində ölkəsindən asılı olaraq allergik rinitlə müştərək rast gəlir. Yəni, hava yolu burundan başladığı üçün allergik rinit, burun polipləri, allergik otit, yəni bir allergik rinitdə ən çox ortaya nə çıxar? Orta qulaq, iltihab və ya sinüzit. Bunlar çox qohumdular. Bəzən bizim qulaq, burun, boğaz həkimlərinin aramızda xoş olan və xoş olmayan mövzular da keçə bilir. Bir allergik riniti şiddətli olan uşağın hər dəfə orta qulağındakı mayaya görə antibiotik bir ay verilən uşaqlar qabağımıza gəlir. Amma burada bir nüans unudulur, bu uşaq allergikdir. Burun tənəffüsünü bərpa etməzsək, oradakı maya antibiotik verdiyimizdə bir şey yaramaz. Çünki maya olaraq durur, irin deyil o. Ona görə bəzən burada çox gözəl lor həkimlərimiz var, qulaq, burun, boğaz həkimlərimiz çox sevərək onlara yönləndiririk. Çünki həqiqətən pediatriya ilə ya da pediatrik allergologiya ilə loru ayrı düşünmək mümkün deyil qulaq, burun, boğaz. O qədər iç-içə bir sahədir ki, o qədər yardımımıza gəlirlər ki, çünki burun tənəffüsü bir allergik asma üçün istidilmiş, təmiz, biraz da allergenlərdən arınmış bir bronx istəyirik biz. Hava bu şəkildə gəlsin və bəzən bu bizim köməyimizə çox allergik rinit çox gördüyümüz bir şeydir, amma burada bir adenoid varmı? Burada bu rinitdə daha çox hər zaman hər şey dərman həll eləmir. Valideynlər bizə kömək eləməlidir ev şəraitini düzəltməklə. Bir uşağın minimal dərmanda daha uzun müddət qalması daha az zərərlidir. Maksimal dərmanda qısa müddətli verib düzəltmək, bunları təkrar-təkrar vermək daha zərərlidir. Həm xəstəliyi irəlilədir, yəni xronikləşdirir, daha fibrozlaşdırır, belə deyim. Geri dönməyən bir yola salır. Mənim bəzən 10 yaşında, 12 yaşında xəstələrim var ki, ağciyər həcmləri bir 5 yaşındakı uşaq qədər qalıb. Ən üzüldüyüm uşaq qrupu da onlar. Yəni, inkişafdan geri qalıb. İnkişafdan geri qalıb. Ağciyərləri balaca qalıb. Bronxlar böyüməlidir. Çünki öskürmə, tərpənmə, qaçma, hərəkət etmə, idmana getmə, sən öskürürsən deyil. Burada belə demək lazım deyil. Günlük yaşantımızda, günlük ehtiyacımız ola biləcək qədər ağciyərləri, bronxları geniş tutacaq bir müalicə almağa ehtiyacımız var. İndi müalicə metodları çoxdur, uzun müddətlidir bəli bronxial asmada, amma indi spesifik immunoterapiya metodları var. Allergiyadan tam qurtulmaq mümkündür, yəni hiposensibilizasiya yaradırıq. Biz müalicə metodları haqqında biraz sonra davam edəcəyik. Bir daha xatırlatmaq istəyirəm ki, 404-1179 telefon nömrəsindən zəng edin, sualınızı canlı olaraq səsləndirir. Söhbət uşaqlarımızda gedən allergik xəstəliklərdən gedir. Gördünüzmü? Yəni, bir evin içində, məsəl üçün, ailə 3 övladınız var, 5 nəfərsiniz, 2 övladınız var, 4 nəfərsiniz. Siz zənn edirsiniz ki, 4 nəfərsiniz. Sən demə, burada mikroorqanizmlər var. Bizim evimizdə yaşayan bizlərlə bərabər yüzlərlə, minlərlə, 10 minlərlə, hətta bəzi milyonlarla mikroorqanizmlər var ki, bu bioloji aləmin bir parçasıdır. Bu olmalıdır, bu bayırda da var, evdə də var. Sadəcə bizim immunitetimiz nə dərəcədə ona davamlıdır, onu biz nə dərəcədə valideyn olaraq formalaşdıra bilirik və həkimlər olaraq da nə dərəcədə vaxtında aşkarlaya bilirik. Bunun sadəcə cavabı vaxtında müraciətdən keçir. Yəni, zamanda müraciət etmək lazımdır. Madəm evinizin içindədir, bax, mənə oturub baxırsınız ekran önündən, tam evinizin içindədir o allergenlər. Madəm bayıra çıxdığınızda, ağzınızı açdığınız, ilk aldığınız nəfəsdə sizin orqanizminizə daxil olur. Səbəbləri deyirəm mən sizə. Heç mən qoxulardan danışmıram. Övladlarının yanında müxtəlif parfümlərdən istifadə edirən valideynlərdən danışmıram. Bəli, siqaret çəkmək doğru vurdunuz. Və xüsusilə də mən indi nədən qorxdum?
Yaz fəsli gəlir, allergenlərin qabarlıq bir şəkildə tüğyan etdiyi bir zaman gəlir. Mövsümü allergi xəstəliklər, danışacaq bunlar haqqında. Siz zəng etməkdə məşğul olun, biz isə qısa aradan sonra sizinlə davam edəcəyik. Bəli, sağlam yaşamaq efirdədir, biz davam edirik və uşaqlarda allergi xəstəliklərdən danışırıq. Verilişimizin qonağı Sevinç xanımdır, Mərkəzi Klinikadan. Pediatr allergoloq, biz bu mövzuya davam edəcəyik. Təbii ki, çox önəmli bir mövzudur. Tünayə xanımın sualını eşitdikdən sonra, salam. Alo, salam əleyküm. Buyurun, Tünayə xanım, sizi dinləyirik. Mən qızımın 5 yaşı var. O bütün günü belə burnu qaşınır onun. İndi isə görəm ki, onun burnun üstü başlayır ağarmağa. Və bu uşaq yuxudan qalxanda, məsələn, pəncərləri bağlayıram, işığı söndürürəm. Bir neçə vaxtdan sonra, 2-3 dəqiqədən sonra başlayır gözünü yavaş-yavaş açmağa. Və onun, bir də bunun burnunun üstü belə axır vaxtda ağarır və əli bütün günü burnundadır. Mən onu pediatr aparam, bir allergiyası var, anaz verməyə ehtiyac yoxdur. Yəni, müalicə yazır, amma keçmir. Sualımız var mı, burnundadır, bir burnumun çıqaşınır. Təşəkkür edirik, Tünayə xanım. Allah şəfa versin, gəlin, sualımızın cavabını dinləyək. Çox allergik xəstəliklərin bir neçəsində, həm atopik dermatitin, həm burun allergiyasının, allergik rinitin ən başlıca simptomu qaşınmadır. Burun qaşınması, əli burnundadır və yaxud da bizim allergik salam dediyimiz altdan yuxarı burun silməyə şəklində. Burun qaşınması burun allergiyasının əlamətlərindən biridir. 4 böyük simptomumuz var. Tutulma, qaşınma, axma və 3-dən çox asqırma, paroksizmal aksını, tutma şəkilli asqırma. Bu simptomun ikisinin varlığı, məsələn, tutulma, qaşınma, axma, qaşınma, tutulma, axma, allergik rinit varlığını düşündürür 50%-dən çox. Daha sonra təbii ki, detaylarına ehtiyac qalır. Amma klasik bir şikayətin klasik bir qismi səhər yuxudan duranda, yatıb yuxudan duranda, burun və göz bayaq dediyimiz kimi qulaqlar, sinuslar bunlar, müştərək yaşayan qonşu orqanlar olduğu üçün burun allergiyasında 3 şişi var, gözaltı ləkələr var. Və yaxud da səhər gözü şişkin olduğu üçün biraz gec açma var. Bir şəkildə də burun qaşınmaları var. Amma bir nüansa da diqqət etdirsə, müalicə edirəm, tamamən keçmir, qaşınmalar bitmir. Çünki müalicə etməkdən əvvəl qorumaq lazımdır. Biz nədə yatırıq, yundurmu, tükdürmü, yataq otağında daha nə var? Mənim rastlaşdığım daha çox bu allergologiyada məşğul olduğum müddət 18 ili keçdi. 18 ildə mənim rastlaşdığım ən böyük nailiyyət əldə elədiyim evin 70%-ini dəyişdirə bilməkdir. O 30% toxunulmaz olaraq qalır. Yəni, divar kağızlarıdır, ipək, tutaq ki, pərdələrdir, xalı xalçalardır, yataqlardır, yataq üzləridir. Bunlara necə qulluq lazımdır? Bunlar yataq üzləri 2 həftədən bir dəyişdirilməlidir, 50-55 dərəcədən isti suda yuyulmalıdır və bu yataqlar heç bir şəkildə yundan, tükdən olmamalıdır. Bəzən bizə zəng gəlir, dəvə yunundan aldıq, bambuqdan aldıq, biz bir şəkildə izah edirik. Sanki daha keyfiyyətlidir kimi. Yəni, bunlar əslində səbəbini dönə-dönə izah edirik. Bu canlıların yeyib çoxala, yəni yeminə çevrilməyən bir materialdan olmalıdır. Və üzləri antiallergik daha sıx toxunmuş, o genələrin ölçülərindən daha kiçik məsamələr olan onlar içəriyə keçməsin deyə. Çünki biz daha sintetik bir Həm sintetik, həm daha qalın, sıx toxunmuş bir üzü olur bunların antiallergik yataq üzləri dediklərimiz. Bunlar, çünki bir müddət orada yatdıqdan sonra insanın saprofit olduğu üçün bunlar orada yaşamağa başlayırlar. Ona görə tez-tez dəyişdiririk, daha isti suda yuyub, ütülüyürük. Və çox təəssüf ki, insanların daha çox qismi bu düzəni dəyişdirməkdən çox dərman verərək bunun keçməsinə çalışırlar. Amma bizdə, mənə həmişə belə izah edirəm, mənim dərmanım tutaq ki, 5 mg-dır ya da 2,5 mg-dır. Sizin evinizdəki allergenlərin miqdarı bəlkə 155 mg-dır. Mənim dərmanım gücsüz qalır bunun yanında. Əvvəldə biz onları dəyişdirəcəyik, amma bunlardan tam qurtarmaq mümkün olmadığı üçün o qalan az qismə dərman verəcəyik. Yəni, səbəb var ki, nəticə ilə mübarizə aparmağın bir mənası yoxdur. Ona görə də həmin xanımda da uşaq 5 yaşına çatıb, dəri testləri təxminən 3 yaşın üstündə qoyulur. Hər yaşda qoyula bilər. Yəni, bəzən bizə bu sualı verirlər, qoymaq. Bəli, bir süt allergiyasında 2 aylıq uşağa da dərisinə test qoyub baxmaq olar. Amma tənəffüs allergenlərindən xüsusilə söhbət gedəndə 3-5 yaş arasında qoyulur. 3 yaşın üstündə qoyulması daha məntiqli və daha cavab verdiricidir. Uşaq da 5 yaşına çatıb, çox bəsit dəri testlərindən 15 dəqiqəlik bir metodla bizim nəyə allergiyamız var, nədən qorunmalıyıq.
Qorunandan sonra bizə fayda vermirsə, qorumaq, fiziki məhlullarını yumaq, fizioloji məhlullarını yumaq bizə fayda vermirsə, dərman müalicəsi dövrəyə girir. Çünki biz əslində allergoloqlar allergenlərlə bərabər onları azaldaraq uşaqların bu xəstəliklə necə yaşamasını öyrətməkdir vəzifəmiz. Hansılar ki, artıq vücudumuza həddindən çox zərər verir, orada doğru dərmanları doğru müddətə verməkdir vəzifəmiz. Bunlar da işə yaramayanda, artıq dərmanlardan heç qurtula bilməyəndə, spesifik immunoterapinin köməyi ilə hiposensibilizasiya, bu həssasiyyəti aradan götürmək, allergenlərdən uzaqlaşdırmaqdır vəzifəmiz, dərman vermək deyil. Və Sevinç xanım, hədsiz çox zənglərimiz var. Respublikanın müxtəlif bölgələrindən bizə zənglər gəlir. O qədər çox zəng var ki, onları sadəcə zaman etibarı ilə hamısını qoşa bilmirik, amma maksimum çalışıb sizlərin sualını dinləyəcəyik. Məsələn, elə İsmayıllı şəhərindən Arzu xanım. Buyurun, sizi dinləyirik. Alo. Salam Arzu xanım. Hər vaxtı soyur. Buyurun. Mənim sual... Alo. Arzu xanımın səsini biz eşitmirik. Yəqin ki, texniki bir səbəbdən oldu. Biz bir daha cəhd edəcəyik sizin sualınızı dinləməyə. Biz isə söhbətimiz davam edir. Söhbət ondan gedir ki, məhz belə deyək, səbəb var, evinizin içində allergen var, sizsə gedib birinci məsələ gedib dərmanlardan istifadə edirsiniz ki, problem həll olacaq, oysa problem tam yanınızdadır, dərmanlarla orqanizm yükləmə ehtiyac yoxdur, bir. İkinci bir məsələ, çox gözəl vurguladı Sevinç xanım ki, əgər sizdə bir iltihabi bir problem yoxdursa, sadəcə bir maye, məsələn, sadə bir misal çəkdi, qulaqda, orta qulaqda bir mayedən bəhs etdik, var, amma biz nə edirik? Burun tutulubdur, burun tənəffüsünü bərpa etmədən antibiotiklərə istifadə edirik. Bu arada antibiotiklərdən öz başımıza da bir çox insanlar istifadə edir, elə uşaqlarımıza da başlamışıq. Məsələ, biraz hərarəti olduğumu dərhal antibiotiklərdən istifadə edək. Mən uşağımı bilirəm, bunu belə etmək lazımdır kimi. Sonra orqanizm tamamən başqa bir yerlərə gedib çıxır. Buna da bir toxunardıq. Bir həkim, pediatr olaraq ən azından ən yaralı nöqtələrimiz. Yaralı bir nöqtə, həqiqətən antibiotiklərin təyini məsələsi. Çox maraqlı məsələdir ki, valideynlər özləri verdiyi antibiotikin sanki zərərsiz olduğunu, həkim verəndə buna qarşı çıxmağa çox meyillidirlər. Yəni, antibiotiklər, mənim çox sevdiyim bir müəllimin bir ifadəsi vardı. Bu, elə bilirəm ki, mən bir ömür boyu müşahidə edəcək. Deyirdik, antibiotiklər sevmədiyimiz müsafirlərimiz, qonaqlarımızdır. Yəni, sevməsək belə, biz qonağı qapıdan geri göndərmirik, mütləq ona xidmət edirik, bir çay təklif edirik. Antibiotiklər bizim mübarizə apara bilmədiyimiz bir xəstəlik ortaya çıxanda təəssüf ki, vermək lazım olduğu bir qrupdur. Amma biz lazım olan bir yerdə antibiotik verəndə valideynimizə deyir ki, bəlkə antibiotiksiz eləyək, amma özü 5 gündür, 10 gündür 2-3 antibiotiki dəyişibdir. Mən bəzən bu məntiqi anlaya bilmirəm. Əslində tam tərsi olması gərəkir. Özü antibiotik vermədən həkimə gəlib, həkim antibiotik verməlidir. Və ən yanlışlardan biri, lazımsız antibiotik başlamaq bir tərəfə, lazımsız miqdarda, lazımsız dozalarda vermək. Tutaq ki, bir orta qulaq iltihabıdır və yaxud da bir tonzillitdir. 7-14 gün arasında xəstəliyi antibiotik veriləcək. 3 gün verib dayandırırlar, 2 həftə keçir, uşaq bir də xəstə olur, 2 gün indi verdilər ya da 3 gün iynə vurdular. Niyəsə iynə vurmaq daha effektivmiş kimi görünür. Sonra 2 həftə keçir uşaq, gəlir ki, bu uşaq bir ayda angin olur 3 dəfə. Bir uşaq bir ayda 3 dəfə angin ola bilmir. Bir uşaq eyni törədicinin miqdarını azaldırlar, tutaq ki, 100 koloniya var, 60 endirlik temperaturumuz düşür, orada kəsirik, bu koloniya sayısı artır, 80-i keçincə temperatur bir daha başlayır, biz bir daha antibiotik verir, amma bunu sıfırlamadıq, bu bədənimizdə davam etdi. Ona görə bu antibiotikləri lazımsız başlamaq həkim olaraq da çox-çox istifadə olunur. Yəni, bir qripal infeksiyada yaşı balacadır verək, xırıldayır verək, öskürək keçmədi antibiotik verək. Ən çox məni qarşıma çıxan və məni narahat edən öskürəyə görə antibiotik başlanan durumlardır. Yəni, hamımız həkimləri, əksəriyyətimizdə yazan həkimləri nəzərdə tuturam. Biz də bilirik ki, iltihabın bir neçə əlaməti var. Bir pneumoniya ağciyərdə baş verən iltihab, yüksək temperatur olmadan, ümumi vəziyyəti pozulmadan, qaçan, oynayan, amma gecə-gündüz öskürən bir uşaqda pneumoniya diaqnozu qoyularmı?
qoyulmaz. Yəni, ən azından bunun intoksikasiya əlaməti olmalıdır, yüksək temperatur olmalıdır, halsızlığı, iştahsızlığı olmalıdır. Təəssüf ki, bizim allergik bronxit və yaxud astmatiklərin astması olan xəstələrin 90-na, 70-nə həyatında ən az bir 4-5 dəfə gərəksiz antibiotik verilibdir. Və bu məsələ ilə bağlı çox önəmli, yəni aktual olduğu üçün önəmli bir sualım olacaq sizə. Diqqətiniz məndə olsun, az sonra o sualı səsləndirəcəm. Amma bir tamaşaçı zəngimiz var, növbəti tamaşaçımız Samirə xanım. Əziz doğma Bakımızdan zəng edir. Buyurun, sizi dinləyirik. Alo, salam əleyküm. Salam Samirə xanım. Mən qızım bir yaşı var. Bir yaşım elədir ki, 2 aylıq olanda ona patoloji sarılığa çevrilmişdi. Patoloji sarılığa çevriləndən sonra ona belə deyim də, yanlış dərmanlar verilməsi nəticəsində bu allergiyanın ortaya çıxması Dərman allergiyası. Bəli, dərman, dəri yanmasına kimi belə, indi həkim daha doğrusunu bilər, o dərəcəyə çatmışdı ki, dərinin yanması. Müəyyən mazlarla, dərmanlarla onu, belə deyim, bədənindən fəsadı götürdülər, amma o dövrdən bəri, 2 ayından bəri, körpəliyindən bəri, tez-tez krizlərə girir, boğulmalar olur, buna deyilər ki, bronxitlərində sıxılmalar olub, nəfəs ala bilmir, müəyyən inqalasiya vasitələrindən biz ona yardım edirik, belə deyək, xəstəxanaya çatdırırıq. Samirə xanım, biraz yüksəkdən danışa bilərsiniz ya? Bəli, bəli. Onu deyirəm, müəyyən boğulmalardan sonra... Alo. Bəli, sizi dinləyirik, buyurun. Aha, müəyyən boğulmalardan sonra ona müəyyən sistemlər zatlar köçürəndən sonra o özünə gəlir. Amma bu səbəbini bilə bilmirik ki, nədən əmələ gəlir bu boğulmalar. Bilmək istəyərdik ki, bunu öyrənə bilərikmi müəyyən analizlərləmi, müəyyən yoxlamalarla mı ki, məsələn, evimizdə bu şey uşağa təsir edir, bunu biz evdən uzaqlaşdırmalıyıq və yaxud da bu şərait uşağa təsir edir, biz ondan uzaq gəzməliyik. Mən onu bilmək istəyirdim. Və nə qədər sıxlıqla baş verir bu bronx tutulmaları? Müəyyən oynadığı yerdə bir də... Oynadığı yerdə baxırsan ki, çöndü. Boğulma, öskürəklər boğulur. Yəni, bu ayda bir dəfə olur, ayda elə iki dəfə? Elə vaxt olur ki, heç ayda çox tez-tez, dəhşət də, belə olur ki, ayda bir, 3 dəfə biz xəstəxanaya müraciət edirik. Bay, elə bir vəziyyətdə olur. Təşəkkür edirik, Samirə xanım. Allah şəfa versin. Çox buyurun, doktor. Uzanmış sarılıqların bir qismində biz hər zaman inək süt allergiyası varmı, yoxmu bunu düşünürük. Çünki uzanmış sarılıqların anamnez olaraq topladığımızda atopik dermatitin başlamasına təkan verən və yaxud da süt allergiyasının bədəndən eliminasiyasında rolu olduğu üçün atopik dermatit başlayacaqmı deyə bir şübhəmiz olur sarılıq uzanırsa. Burada da uzanmış bir sarılıqdan sonra baş verən xışıltılardan söhbət gedir, amma say olaraq həddindən çoxdur. Yenə də gəlirik başlanğıca ki, əskik müalicədirmi? Çünki bir uşağın bir ayda 2-3 dəfə xışıldaması yenə də uzun bir müddətdir. Amma bir şey qeyd eləmək istəyirəm ki, ilk həyatın ilk 2 ilində qidaların burada rolu var. Daha sonra bu bir tənəffüs allergenləri ortaya çıxırsa, amma daha aşağı yaşlarda qida allergiyasından ortaya çıxa bilir və yaxud da wheezing dediyimiz xışıltı epizodları dediklərimiz idiopatik ola bilir. Səbəbini bilmirik. Sadəcə qış aylarında, soyuq aylarda virus infeksiyaları fonunda başlayır. Hər hansı səbəbdən baş verən xışıltı epizodları varsa, say 3-ə çatarsa bu uşağın asma olacağı haqqında bizdə bir təsəvvür oyanır. Çünki digər mənşəli, virus mənşəli xışıltılar və ya bronxialitlər heç zaman 3 yaşa qədər 3-ün üstünə çıxmır. Uşağın 1 yaşı var, çox tez-tez baş verən xışıltı atakları var. Mütləq altta yatağın qida allergiyası varmı? Tənəffüs yolunda hər hansı bir bu xışıltıya səbəb olan bir çox xəstəliklər var. Onlarla diferensial diagnostika aparmaq lazımdır. İstənilən halda say çoxdur. Tutma sayı çoxdur. Və təbii ki, Samirə xanım, bugün zəng edənlərdən Tahir bəy və Arzu xanım, eləcə də Tünay xanım. Sizlərin simasında bütün valideynlər mərkəzi klinikaya müraciət edin, övladlarınızı əmanət edin. Məsələ, Sevinç xanımı sağlamlığından söhbət gedir və xüsusilə də bu məsələdə suallarınızı cavab tapacaqsınız. Mərkəzi klinikanın telefon nömrələrinə zəng edərək birbaşa qəbula siz yazıla bilərsiniz. Mən bilirəm, bir şey bilirəm ki, Sevinç xanımın qəbulunda hər dəfə gedəndə pasiyentlərin sayı çox olur. Daha öncədən zəng edərəkdən siz ön sıralara düşə bilərsiniz ki, çox gözləməyəsiniz. Bax, bunu nəzərdə saxlayın. Mən isə gəlim, az öncə dediyim, söz vermişim, çox önəmli bir sual var. Bayaq biz antibiotiklərin qəbulundan danışdıq. Digər tərəfdən isə allergik xəstəliklərdən danışdıq. Bunları birləşdirsək.
hərarətin yüksəlməsi, hipertermiya, orqanizm immun reaksiyası sayılır mı? Bəli. Sayılır. Yəni, biz hər hansı allergik xəstəlikdən hərarətimiz yüksələ bilər və hərarətimiz yüksəldiyi anda valideynlər dərhal antibiotika keçirlər. O zaman verilən antibiotikin bir faydası var mı? Faydası yoxdur, zərəri var. Viruslarda da belədir. Bəli. Əgər bu bir virusla bağlıdırsa, bir hər hansı bir də temperaturu salmaq da çox vacib deyil. Məsələn, 37.2 gördüm, mən uşağa Nurofen verdim deyən valideynlər var. Temperatur bir müdafiə reaksiyasıdır. Bayaq sizin dediyiniz kimi bizi bir şeylərdən xəbərdar edir. Temperaturu birincisi 38 dərəcəyə qədər, 1 yaşa qədər, 38 dərəcə 38 yarıma qədər 1 yaşın üstündəki uşaqlarda gözləmək lazımdır. Çünki törədicilərin bir çoxu bu dərəcələrdə miqdarı azalır, məhv olur. Məsələn, su çiçəyi infeksiyasını götürək. Su çiçəyində nə qədər qızdırmalı dönəm 38-38 yarım arasında olursa, daha çox viruslar məhv olur. Nə qədər temperaturları 37-lərə salırıqsa, virus replikasiyası çox olduğu üçün daha ağır bir su çiçəyi keçiririk. Yəni, nə qədər gözləməsi Bəli. Orada vacibdir? 38 yar, 1 yaşa qədərdirsə uşaq 38 dərəcəni görəndə qızdırmanı salırıq. Əvvəlcə fiziki metoddan açırıq, soyundururuq, yaxalayırıq, amma temperaturumuz düşmədisə, daha çox daha basitdən, parasitamol qrupundan başlayırıq, temperaturunu salmağa çalışırıq. Amma 1 yaşın üstündə bu dərəcə 38 yarımı gözləmək lazımdır. Bəli, bəlli bir qruplar var, febril qıcı olması olanlar, bunlara aid deyil, bunları həkimləri izah eləyir özlərinə. Ümumiyyətlə, uşaqlarda temperatur 38 yarıma qədər 1 yaşın üstündə gözləmək lazımdır. 38 yarımın üstünə çıxarsa salmaq lazımdır. İndi mən əminəm ki, bizə qulaq asan valideynlərin çoxu çox belə dəhşətlə bizə qulaq asır. Çünki 37 yarımı belə çox böyük problem bilərək telefonu əgər həmin anda açmadınsa götürəndə çox böyük suallarla qarşılaşa bilərsiniz. Bu doğru bir şey deyil. Vücud özü mübarizə aparmağa çalışır. Biraz buna imkan yaratmaq lazımdır. İkincisi, temperatur tək başına antibiotik göstəricidirmi? Nə səbəbdən olursa olsun. Tək başına heç bir zaman antibiotik başlama göstərici deyil. Gərək temperaturun 3 gündən çox davam etdiyi və sizin müayinədə heç bir şey görmürsünüzsə, fiziki müayinəsində. Həmin anda laboratoriyanı həyata keçirə bilmədiyiniz bir yerdəsinizsə, bu bağışlanandır. 3 gündən çox davam edən bir hərarət var. Müayinəsində tam bu temperaturu izah edən bir şey görmürəm, amma vücud yemir, içmir uşaq. Burada bir həkim antibiotik başlayanda qoruyucu olaraq başlayıb deyə bilirik. Bu belə haqlı durum deyil, amma yəni buna bir haq tərəfi vermək mümkündür. Amma əlimizdə laborator testlər var. Mənim bu yaxınlarda 11 aylıq bir qızılca xəstəm var. Qızılca oldu uşaq. 7 gün temperaturu 39-40'larda qaldı. 3-cü sutkasında və 5-ci sutkasında aldığımız qan analizləri, leykositləri 3-lərdən yuxarı deyil. Seriyyətli proteinlər də çox yüksək deyil. Biz buna niyə başlayaq? Valideynlər çox təkid edirlər antibiotik başlayaq deyə. Təbii ki, çox narahatdılar deyə. Uşaq 7-ci sutkası səbdə və bir qızılca mənzərəsi gördük. Yəni, bir temperaturdan uşaq yeyə bilirmi? Geç saatlarda da olsa yeyə bilir, içə bilir. Yüksək qızdırmasını salacaq. Yenə deyirəm, axşam saatları hətta 39-40-a çatan qızdırmalarımız var. Qızdırma tək başına əgər sizi narahat edirsə, o zaman laboratoriyaya müraciət edin. Dəstək, laboratoriya həkimə dəstək üçün lazımdır. Mən bunu dönə-dönə vurğuluyuram. Laborator göstəricini klinika ilə uyğunlaşdırmaq da bir həkimin işidir. Yoxsa mən qan analizi verdim, bu çıxdı uşağıma, bunu verdim demək də doğru bir şey deyil. Həkim yorumlaması lazımdır. Ona görə əlimizin altında laborator metodlara şübhələndiyimiz bir diaqnoz, bunun qızdırması düşmədi, yemədi, içmədi, o zaman belə bizə bakterial infeksiyanı təsdiqləyirsə, o zaman biz ona antibiotik verməyə başlayırıq. Yoxsa uşaqlar böyüklərə görə çox dözümlüdürlər. Bir böyük insanın su çiçəyi keçirməsindən, bir balaca uşağın su çiçəyi keçirməsi eyni deyil. Qızılca da həmçinin və s. digər infeksiyaları da onun üçün. Yəni, böyüklər daha ağır keçirirlər. Uşaq orqanizmi dözümü, variabilliyi daha yüksəkdir. Və yaxud da antibiotik dozuna baxarsaq, uşaqlara kilograma hesapladığımız üçün eyni antibiotiki böyüyə hesaplasaq çox böyük bir rəqəm çıxır. Bəzən mən soruşuram hətta bizim kurs keçən və yaxud da rezidentlərdən sizcə bunun səbəbi nədir? Uşaqlarda hüceyrə xaric mayenin miqdarı çoxdur. Verdiyiniz antibiotikin böyük bir qismi hüceyrə xaricindədir. Hüceyrə daxilinə girə bilmir. Ona görə uşağa verilən antibiotiklər lazımı dozada, lazımı miqdarda, lazımı intervalda, lazımı gündə verilməlidir. Yoxsa antibiotik verdiyiniz bir anlama gəlməyə bilər. Eynən viral infeksiyanın hüceyrə daxili olub bəli. Antibiotika təsir etməməsi məsələsi. Bəli. Biz bronxial asma mövzusuna təkrar geri dönsək, müalicə qismindən biz bəhs edək biraz da. Bronxial asmanın müalicəsi. Biz dedik, tutma şəkilli öskürəklərdən söhbət gedir. Hər halda bronxial asma dedikdə qulaqları da çox tanış bir ifadədir. İnsanlar təxmin edirlər. Həkimə gəlmək mütləqdir
biz burada danışdığımız müalicəni əsla və əsla evdə edək niyyəti ilə demirik biz sizlərə. O yüzden sadəcə bronxial asmadakı ilkin yanaşmalar necə ola bilər? Bir telefon zənginən sonra. Aygün xanım, salam. Salam. Buyurun, sizi dinləyirik. Salam, salamlayıram doktorumuzu da, yəni həkimimizi. Bəli. Mən əvvəl elə oğlumun, indi 13 yaşı var, əvvəl Sevinç xanım həkim olub oğlumun. Sonra imkan daxilində gətirə bilmədim, başqa boğulmaları tutdu, xəstəxanaya yerləşdirdi. Orada həkim oğluma, yəni məsləhət görür ki, elə yeməklər var, vabşı qəti, yəni icazə vermir onun yeməyə. Məsələn, toyuqdur, kökdür, nə bilim, çuğundurdur, yumurtadır, yəni belə bir şeyləri qəti deyir ki, olmaz da. İndi evdə də alə, hamı bişirilir, yeyir, uşaq da istəyir rəyi, nə mi, belə. Sal vermək istəyirdim ki, həqiqətən də bu olmaz, yəni ayda bir dəfə də olmaz, yoxsa, nə bilim, belə. Sizin uşağa ya biz, ya sonra gittiğiniz həkim test qoydu mu, araşdırdı mu, neye allergiyası var? Yox, bəli, qoydu. Çıxdı mı dediyiniz? Toza qarşı çıxdı allergiya, yeməklərə qarşı xeyir çıxmayıb, heç bir, yəni 10-12 dənə test qoyuldu. Toza qarşı, bir də bu yaz payız fəslində bu ağaçlarda olur, nə bilim nələr uçuşur, bax onlara qarşı çıxdı, bir də ev tozuna qarşı çıxdı, belə. Amma yeməklərə qarşı, heç bir yeməyə qarşı yəni çıxmayıb. Sadəcə, elə bil ki, evdə verəndə hiss eləyirəm, nəsə şirin şeyi çox yiyəndə, hə, qaşınmalar olur. Əvvəl allergik dediniz idi o burnunda, yəni siz də yoxlamışsınız özünüzə gətirəndə, sonra boğulmaya çevrildi, yəni asma bronxiti oldu da belə. Təşəkkür edirik sualınıza görə. Sualınızın cavabını əslində Sevinç xanım səsləndirdi. Daha öncədən də dedik ki, allergik rinitdən danışdıq, sonradan asmada, bronxial asmada danışdıq. Hətta nəyə allergiyası var, o da təbii ki, deyilib sizə, amma yeməklə bir əlaqəsi yoxdur dedik. Əslində xanımın da sual verdiyi qrup odur. İndi özəl xəstəxanalar ödənişli olduğu üçün biz valideynləri qınaya bilmirik. Mən özüm də deyirəm ki, bəzən gəlmək çətinliyi oldu, amma uşaqlarınızın şikayəti var, mütləq bir allergoloq həkimə getməniz lazımdır. Amma allergologiyada nəyə allergiyası varsa ondan uzaq tutulsun deyə bir qanun var, bəli. Amma 13 yaşındakı bir uşaqda bir yumurtanın, bir yer kökünün, bir tutaq ki, çoğundurun allergiyası olacağı deyə bir qayda yoxdur. Yoxdur. Əgər onları yeyib klinikasını yaşayırsa, bu başqa bir məsələdir. Amma allergenləri bəlli olan bir uşaqdan söhbət gedir. Bəzi qidalar var ki, bunlar universal artırıcılardır. İçərisində təbii salisilatlar var. Məsələn, bunlar hansılardır? Çiyələkdir, pomidordur, uşaqların çox sevdiyi cipsdir, qazlı içəcəklərdir. Bunların içərisində təbii salisilatlar dediyimiz histamin törədə bilən maddələr vardır. Bunların siyahısı çoxdur, mən bəlli bir qismini çəkdim. Bəli, bunları çox yiyəndə, şirniyyat dedikləri, rəngli şirniyyatı çox yiyəndə bunlar olan xəstəliyi artırır. Səpir isə səpkini, öskürük isə öskürüyü, əgər burnumuz allergikdirsə burun allergiyasını, yəni təbii salisilat dediyimiz histamini həmin yerlərdə artırdığı üçün defekt olan yerlərdə biz bunun klinikasını görürük. Amma bayaq xanımın saydığı qidalar, təəssüf ki, bu çox əslində aktual bir, yaxşı bir sualdır, yaxşı bir yerə toxundurdu bizi. Uşaq allergikdir deyə, yəni tutaq ki, uşağın ev tozuna allergiyası var, asması var. Toyuqdur, ətdir, balıqdır, bütün qidalardan imtina deyə bəslənməsində ciddi bir problem yaradan qrup ortaya çıxır. Bu bir ekzema deyil, bu bir qida allergiyası deyil, bu bir tənəffüs allergiyasıdır. Tənəffüs allergenlərini artıran salisilatlar yoxdursa, heç niyə, uşaq bir kola içmirsə, uşaq bir cips almırsa, bir toyuqdan, bir yer kökündən, bir çuğundurdan bunun prinsipi tutacaq mı dediyi kimi, ailənin tutması tutacaq mı, tutmayacaq. Ona görə bu qidalardan uzaq qoyulması doğru bir şey deyil, bu bütün uşaqlara aiddir. Hər uşaq individualdır. Heç bir uşaq, iki eyni asma belə yoxdur. İki uşaqda eyni ev tozu olan asma, eyni fərqli orqanizmdə individuallığa görə fərqli keçə bilir. Ona görə allergenləri bəlirlənmiş bir uşaqda bu qədər geniş bir dietə ehtiyac yoxdur. Belə. Və biz gələk bronxial asmanın nəhayət ki, müalicə qismində yanaşma necə olmalıdır? Allergik asmanın müalicəsi uzun müddət davam edən bir müalicədir. Burada farmakoloji müalicə var, spesifik immunoterapiya var. Farmakoloji müalicə bildiyimiz klasik bir yol, hava yolunu genişləndiricilər, tutma dönəmində qısa müddətdə kömək eləyənlər, uzun müddətdə bayaq dediyim kimi 3-6 ay müddətində ən az inhaler müalicənin davam etməsindən ibarətdir. Əgər biz spesifik müalicəsindən danışırıqsa, hər uşağa spesifik dəri testi qoyuldu, allergenləri aşkarladı və bu allergenlər bunun asmasına səbəbdirsə, onları illərlə, bəlli bir sxemlə, həkim nəzarətində 4
3-5 il arası çəkir. Orqanizmə yeridilərək bu allergenə həssaslıqdan qurtulmaq yoludur. Kobud olaraq özətləsəm bu iki yoldan ibarət. Yəni orqanizm tanısın. Tanısın və buna artıq immunoloji cavab göstərməsin və yaxsa verməsin. Və qısa olaraq sizin fikirləriniz, dəyərli tövsiyələriniz tamaşaçılara. Mən bugünkü verilişi çox bərabər, çox xoş keçdi düşünürəm. Biraz marifləndirdi, nə xoşbəxtdik ki, bugün belə bir marifləndirmə apardıq. Mənim ən çox valideynlərə demək istədiyim, övladlarınızı sevirsinizsə, qoruma tədbirlərini doğru apar. Müalicəni onsuz da həkiminiz verəcəkdir. Amma qoruma tədbirlərini, sizdən asılı olan qismini, hər kəs öz mövzusuna toxunarsa, uşaqlar bizim gələcəyimizdir. Mən uşaqların allergikdir deyə oynamayıb yaşıtlarına qarışmaması mənim üçün ən böyük üzüldücü bir problemdir. Məsələn, hamı futbol oynayır, bizdən arayış alırlar. Yəni, bunu etməyin. Doğru qoruyun, doğru müalicə verin, uşaqlarınızı cəmiyyətə qatın. Yəni, oğlan uşaqlarını hər zaman mən ruhlandırıram ki, dünya ulduzu futbolçu, Messi asmatikdir, görürsünüz, futbol oynayır. Yəni, heç bir şeydən, həyatdakı heç bir nemətdən məhrum deyil allergik uşaqlar. Tam cəmiyyətin yararlı bir üzvüdür, heç bir defekt deyil, bu bir sosial problemdir. Eyni uşaq daha fərqli bir ölkədə tamamilə sağlamdır. Yəni, mən də onları çox sevirəm, bütün uşaqları buradan valideynlərlə birlikdə qorumağa səsləyirəm. Bəli, nə gözəl, çox gözəl, çox gözəl fikirlər idi və inşallah bizə sadəcə amin demək düşər. Mərkəzi klinik xəstəxanaya müraciət edin, əziz valideynlər. Bronxial asmatiklə, bronxial asma xəstəlik, allergik problemlər gözləməyək. Xüsusilə də, bax, indi çox aktualdır, çünki qarşıdan yaz fəsli gəlir. Artıq demək olar ki, fevral ayı, bilirsiniz, qısa aydır, artıq bir həftədən sonra, təxminən bir həftədən sonra, yəni, artıq yekunlaşır, ondan sonra isə nə gəlir? Yaz fəslinin ilk 3 ayının birinci ayı gələcəkdir. Və ondan sonra isə torpaq oyandıqda bu problemlər baş qaldıracaq və bu sıralara dayanmamaq üçün indi də müraciət edin. Siz ki, bilirsiniz, keçən il necə olmuşdu, evinizin içində necədir, bayra çıxanda. Hər kəs öz övladına bələddir, sağlamlığına bələddir. Ağlınızda kiçik bir sual işarəsi varsa belə müraciət etməyiniz indidən lazımdır. Və təşəkkür edirəm sizə, doktor. Qonağımız Mərkəzi Klinik Xəstəxananın həkim, pediatr, allergoloqu Sevinç xanım Abdullayeva idi. Minnətdaram sizə bir daha gəldiyiniz üçün işlərinizdə. Uğurlar arzu edirəm. Belə, bugün dinlədiyiniz üçün təşəkkür edirəm sizlərə. Gəlin, sağlam yaşayaq. Hələlik.